Hər birinizə yeni videomuzda xoş gəltdik. E, deməli, bugünkü videomuz da sizlərə arbitraj ilə qazandığım pulları göstərmək istəyirəm. Yenə yəni, baxın, mənim dünəndən bu günə kimi qazandığım pullar bunlardır. Hər 4 saatdan bir e, 1.74, 1.58, yəni bunlar hamısı dollardandır. Yəni məsələn 1 dollar 74 sent. Bizim puldan 3 manata yaxın bir şey və yaxud 1 dollar 58 sent. Yəni hər 4 saatdan bir belə pul qazanmaq olur. Ümumiyyətlə arbitrajın nə olduğunu bilmirsinizsə və yaxud bu saytı tanımırsınızsa ə sağ üstdə olan videomuzu izləyin. Yəni bunu tanıtdığım, başda nə hər birini izah elədiyim videomuz var. Onu da izləyə bilərsiz. Amma təbii ki, bu videomuzun ərzində də e, burda necə pul qazanmaq olur? E, yəni ümumiyyətlə daha çox pul qazanmağın yolları hansıdır? E, yəni bu Arbitrage 4 saata necə pul qazanılır? Bunların hər birini izah eləyirəm. Diqqətlə qulaq asın. Deməli baxın, saytımız budur. Burada hesab açandan sonra, e, yəni qeydiyyat olandan sonra Ə bizim e-mailimizə kod gəlir, həmin kodla bunu təsdiq edirik və salam. Bizim hesabımız yaranmış olur. Baxın, burada mənim Bitcoin-im var. Hardasa 170 dollara yaxındır bunun dəyəri. Deməli mən dünəndən bu günə kimi qazanmışam 20 dollar pul. Yəni günə düşür hardasa 10 dollar. Eee indi isə belə bir şey deyim. Arbitraj. Eee bu saytə biz pul qoyanda özü bizim üçün coinləri ucuzdan alır, yəni Bitcoin-i baxır saytlara. Təbii ki, məsələn 100-dən 200-dən sayt var, fərqli borsaları var. Onlar bizim pulumuzdan ucuzdan alır, bahaya satır, amma bunu özü eləyir. Yəni biz burada heç nə etmirik. Sayt da çox güvənlidir. Yəni bizim pulumuz dəqiq-bədəqiq ödəyir. Yəni hər hansı bir fırıldaq falan yoxdur. Yəni onsuz da özü bundan bir komissiya alır vəsala. Bizim də pulumuzu geri verir. Yəni həm biz qazanmış oluruq, həm də ki, bunların özü. Ümumiyyətlə bir də belə bir şey deyim ki, məsələn, düzdür, mənim özüm də çox pul uturmuşam, siz də çox pul uturmusunuz bəzi mining saytlarında və yaxud bəzi e, piramida saytlar var idi. E, həmin hansı ki, o e, tərsməd saytları, nə bilin mining saytları, e, sistemlər falan hər birinə çox pul itirmişik. Amma bu güvənli bir şeydi. Yəni ən azından mənim özüm bura dəfələrlə pul qoyub çıxarış eləmişəm. E, Normal də işdir, heç bir problem yoxdur. Məncə, yəni güvənmək olar. Yəni də məsələ sizindir. İndi məsələn biz bura e, mən özlədiyim kimi sonra yəni bizə keçərəm. Mən bura məsələn qoymuşdum 150 dollar pul. Bundan 2 gün əvvəl. Və deməli mənim günlük gəlirim nə qədər olubdu? Ortaqca 8 dollar, 9 dollar, 10 dollar belə. Yəni biz bura qoysaq 150 dollar pul, günlük gəlirimiz olur 10 dollar. Əgər güvənmirsizsə, sizə belə bir şey deyim. Güvənməyə bilərsiniz. Məsələn, də indi ağlınızda mincür şey olar. Bir 100 dollar bura pul qoyun. 10 gündən sonra məsələn həmin o 100 dolları siz qaldıra bilərsiniz. 160 dollar, 170 dollara pulunuz 2 qat oldum, yəni 2 qat deyəndə ən azından bir 60-70% qalxtımı dəyəri. Məsələn 100 oldu 170. Sonra öz pulunuzu çıxardın, burada qalsın sizin xeyriniz. Yəni həmin o 70 dollardan arbitraj eləyin. Yəni də belə bir ə, üstünlüyü də var. Sizdən heç bir yəni tərəf falan eləmişi yox, burada minimum çıxarış bu qədərdir falan elə bir şey yoxdur. Yəni nə qədər olsa pul çıxarda bilərsən də ki, pul yatırım edə bilərsiz. Bura pul yatırımı Bitcoin kimi olur. Və ümidlə arbitraj nədir? Baxın, mənim ən son qazandığımda Burda görsənir. 1.26. İndi baxın, arbitraj eləmək üçün burda belə bir bölmə var. Gəldim mən bura. Eee, hal-hazırda dəyəri aşağıdır. Yəni mən bunu alıb satmaq istəmirəm, çünki niyə? Gözləməliyəm ki, dəyəri biraz qalxsın. Aha, baxın, əla. Hardasa 102 dollardı. Görsün burdakı dəyəri. Gözləyin həmişə 100, 150, 200 falan belə olsun. Baxın, mən start deyib başlayıb bilərəm. Görsə dəyəri aşağı düşdü. Oldu 37. -di. Təxminən bir 5 dəqiqə, 10 dəqiqə gözləyin, dəyəri qalxsın, sonra arbitrajə başlayın. Məsələn, mən bu dəyərlə başlasam, 37 dollarla. Mənim qazancım az olar. Yəni bütün pulumu qoysam, hardasa deyən 4 saat ərzində qazancım olar 30 sent, 40 sent maksimum. Amma mən bunu gözləsəm, dəyəri qalxsa 150-yə, sonra mən başlasam, qazancım olar 1 dollar 20 sent, 1 dollar 30 sent, yəni belə. Yəni əsas pul qazanma məntiqi budur. Çox adam bunu bilmir. Belə yəni, yenə vaxt olu gəlir, burada start deyir, başlayır. Amma Gözlüyün dəyəri qalsın sonra başlayın siz. Yəni sistem buzur işləyir. Həm də indi Bitcoin-i qalxan vaxta rədd edir. Məncə, yəni tam möhtəşəm bir saytdır, buna e, güvənmək olar. Yəni dediyim kimi, əgər güvənmirsənsə, pul qoyun yoxlayın. Amma pul qoyandan sonra özünüz də görəcəksiniz bunun güvənli olduğunu. Baxın, start deyirəm 214 dollarda. Görürsüz dəyərini. 214 dollar. Əla. İndi 4 saatdan sonra mənim qazancım olasıdır 172. Amma mən bayaq başlasaydım dəyəri az olanda Qazancım olardı 30 sent, 40 sent. Görürsüz indi? 4 saat dərsində 1 dolar 72 sent, yəni hardasa bizim pulun 3 manat belə qazanmış oldum. Gündəlik 6 dəfə bunu eləmək olar. İndi isə belə bir şey deyim, elə hər dəfə belə 3 manat qazansaz, gündə 6 dəfə eləyir 18 manat pul. Yəni hardasa 11 dollara yaxın bir şey. Yəni gündəlik belə qazanc olur. Məncə e, fikrimi tam izah eləyə bildim sizə. E, Sayt normal işləyir. Yenə baxın, bizim 4 saatımız keçsin, yəni bu arbitrajın vaxtı bitmiş olsun. Sonra mən burdan çıxarış eləyərəm. Bir də yaxınlaşdırım, biraz da yəni daha da dəqiq görün. Baxın, burdakı vaxt bitsin. Mən burdan pulumu çıxardaram, siz də bunu görmüş olarsınız. Yəni burdan sonra mütləq çıxarış eləmişəm. Burada hətta mənim bir çox hesabım da var. E, belə göstərim sizə. Deyəsəm bu olmalıdı çıxarış eldiklərimiz. Yox, bu Vitro adresdə hə. Baxın, çıxarış şərtlərimin bir nəsəsi burada göstərilir. Məsələn, burada çıxarmışam 55 dollar, burada çıxarmışam hardasa, e, deyəsəm bu 100 dollar falan olmalı idi, dəqiq bilmirəm. Yoxsa 60 dəsə isə, yəni ümumiyyətlə belə pul çıxarmaq olur, çətin bir şey yoxdur. Pulumuz da maksimum 5 dəqiqəyə, 10 dəqiqə falan gəlir, amma ola bilər ki, qarışıqlıq falan olarsa, maksimum yarım saatda pulumuz, yəni gəlir. Yəni sistemdə falan çox yüklənmə olarsa, yarım saatda gəlmiş olur pullar. Referans da bölümü var. Deməndə referansda məsələn mənim 70 referansım var. Amma yəni referans olmasa olar, yəni fərqi yoxdur. Referansın qazancının 5% bizimdir. Yəni çalışın burada 5 dənə, 10 dənə referansınız olsun. Onların da sizə bir xeyri var. Ümumiyyətlə sayt çox asan bir şeydir, yəni hər bir şeyi biz elə yəni, bilisiniz nə qurulubdu. Sıfır yəni pul qazanmağa özəl qurulub da bu sayt. Yəni burada ancaq görək pul qazanmaq olar və əslən başqa heç nə dedim ki, mə o ağlınız güvənsiz saytlara getməsin. Bu yenə yəni, normal işləyən bir saytdır. Bizə də pulunu qazandırır, ödəməsini də eləyir. Yəni hər hansı bir problem yaratmır. İndi hər şey bildisəm, yəni arbitraj eləmək deyə, məsələn, burdan e, pul qazanmaqdı falan. Bunları bildisəm, mən videonu dayandıraram. Sonra mən burdan çıxarış edəndə e, başlayıram, sübutları görərsiz. Deməli, burada hesab açmaq üçün də baxın, sign up bölməsinə geldiniz. Yəni çox adam çətinlik çəkir ə bilmirəm niyə. Bir dəqiqə e, bunu işə saldı bura. Tam hesabınız girişə gəlir. Əb e, yox, mən videonun sonunda burada hesab açmağı göstərərəm. Yəni girişlədə hesabımı bir də çıxıb göstərməyim. Yəni sonunda siz izləyirsiniz, burada hesab açmaqdır. Yəni e, nömrədir, bir də e-maildir. Nömrə çox önəmdə çıxmır, amma yəni çalışın ki, e-mailiniz doğru olsun. Çünki bəzən bizə kod gəlir e-mailimizə. Həmin koddan buranı təsdiq etməliyik. Yeni belə mininglə mining nəmiş. Arbitrajdan da qazandıqlarımı görürsüz. Yəni hər dəfə yəni minimum 1.30 falan qazanmış oluram. Yəni minimum 2 manat qazanıram mən. Eee mən indi videonu dayandırıram. 4 saatdan sonra pulum da gəlsin, burdan çıxarış edeyim. Siz də onu görün. E, Deməli baxın, 4 saat keçdi və mənim arbitrajım bitmiş oldu. Yəni pul balansıma gəlibdir hal-hazırda. Əslində tez bitmişdi. Axşam saat haradasa 4-5 olduğu üçün mən də məcbur yatmışdım. Ən son aldığım ödənişi görürsüz. Yəni bundan da qabaq elə hamsında 126, 174 falan Ortalama ilə yəni, hər arbitrajdan mənə 3 manat pul verir. Günlük 6 dəfədən eləyir 18 manat pul. Belə qazanc var. İndi mən burdan çıxarış eləmək istəyirəm. Gəldim bu Vitra bölməsinə. Bizim pulumuzu Bitcoin kimi ödəyirlər. Yəni bura yazırsınız məsələn belə BTC. Bura isə e, hər hansısa bir yerdə olan adres, yəni Binance-də olan və ya xüsusilə transferdə hər hansısa bir yerdə olan Bitcoin adresi. Bunu yazandan sonra save edirsiniz və belə gəlir bura. Baxın məndə var hazır. İndi mən burada kod edim, həmin adresə çıxarış eləyim. Məqdar məndə nə idi? Yəni sanki belə bir şeydir. 0.00 85 belə bir şey yazaq. Eh, hesab deyirəm. Əla, baxın deyir ki, pulun göndərildi. Yəni success uğurlu oldu deyir. Burada da deyir ki, 1 saniyə əvvəl e, pul çıxarışı üçün tələb etdiniz. Yəni budur. Hardasa indi mən 165 dollarlıq falan bir pul çıxarışı elədim. İndi balansımda qalan da ki nə qədərdi. Balansımda belə bir şey qaldı. Yəb yox, yani bu da qalsın. Onu da yenə məyətym eləyəsəm, yenidən hardasa bura 100 dollar falan qoyasıyam, ondan e, arbitaja başlayasıyam. Yeni sistem bucır işləyir. Burada hər hansı bir çətin bir şey yoxdur. Aldığım ödənişləri görürsüz. Məncə güvənmək olar. Mən özüm çox güvənirəm. Hər hansısa bir yatırımsız, yatırımısı deyimiş. E, o mining saytları var, güvənsiz. Onlar yani ağzınıza gəlmərsən. Bu daha möhtəşəm bir şeydir. İndi mən yenə videonu dayandırıram ə pul gələndə mənə telefonda bildiriş vermiş olur. Yəni telefondan mən sizə ə, yəni göstərərəm ki, bəs belə-belə mənim ödənişəm gəlmiş oldu. Ə deməli baxın, mənə pulum gəldi, hardasa bir 10 dəqiqəyə falan pulum gəlmiş oldu. Burada görürsüz. Həm də üstən bildiriş verib ki, bəs ə, 10 dəqiqə əvvəl siz bu qədər Bitcoin aldınız. Yəni belə, bizim pulumuza deyir, hər hansı bir problem yoxdur, hər hansı bir belə deyim, aldatma mövzuyundan yəni, söhbət gedə bilməz, aldatmaqdan. Burada da depozitləni göstərirəm, yəni aldığım depozitlərin sübutunu. Baxın, ən son aldığım Bitcoin də bu qədər. Yəni e, adres falan da hər biri görsənir. Bitcoinin də qarşılığı burada gəlib belə baxsaq, elə hazır Bitcoin qalmışdan lap satım e, çevirin bunu dollara. Harda-sa 166 dollar, yəni saytda da qalan 2 dollar falan pulum oldu. Bunu belə sataq. Əla, satıldı. Yeni sistem buzur işləyir. Mən də güvənmək olar, hər biriniz gəlib burdan pul qazana bilərsiniz.